Salamu alaykum. Hər daim Hökməli qov yolundayam. Gəlmişəm sizə bir dənə məktəbə, bağçaya yaxın yerdə yerə yaxşı yerdədir. Kanalizasiya, mərkəzi kanalizasiya da, suyu, qazı, işığı hamısı var. Bir dənə maraqlı bir dənə ev çəkməyə, qabağı balkonlu, 8 da kürsüsü var. Bura balkon kimi nəzərdə tutulub. Həyəti də normal, genişdir. 6 podvaldı, yerdə qup qurudu, hündür yerdir evin bərindən arxasında da yeri var, qabağında da belə obşi fırlanmaq olur evin bər başını. Yerinə görə normal evdir. İçinin alt span işləri də görüləcək, yuxarının. Baxın, e, yuxarının alt span işi də görülüb yerlənəcək. Bu vəziyyətdə də satılır, istəyəyəyin tam hazırlıq vermək olar. Bura belə belə gəldin xonasıdır, xonadan balkona xodu var. Gəldiniz, bu yəni buradan girə bilərsiniz, yəni balkona. Balkona xodu var. Tam hazır da satılır, bu vəziyyətdə də satılır. Eee, dərdi burdan bir dənə burda sağda zalıdır. Zal da normal, genişdir. Kombi xətləri atılıb, pəncərəsi öz həyətinə baxır. Santexnik işləri görülüb, toq qoyuldu, hamısı çəkilib. Yəni çox işləri görülüb evin içərisində. Burada da bir dənə yataq otağıdır. Bunun da tısı normaldır. Qiyməti də bir iki günə münasib qiymətdir. Yəni bundan sonra ağardı, boya vurmaq qalır da, yəni böyük iş, iş qalmır. Üstündən də vuruldu, bununla laminat vurulacaq kimalsa. Yəni burada da bir dənə desko otaqdır. Evin qiyməti, evin qiyməti 31.000-dir bu vəziyyətdə. Yəni də alçıpan işi görüləcək, veriləcək. Tam hazır də istəyə uyğun, yəni onu da vermək olar 40.000-ə. Əlaqə saxlayın yoluna qoysa.